Salam dostlar, mən hal-hazırda Milli Qocalar Evin qarşısındayam, üzr istəyirəm, Milli Məclisin qarşısındayam və belə qərara gəldim ki, bizim deputatların gördükləri iş bir köpülük olmasa da, amma sürdükləri maşınlar superdir, həqiqətən də ləzzət eləyir. Möhtəşəm, mənə maraqlıdır, bu bizim kasıb deputatlar 1000 manat maaşına, 2000 manat maaşına, 400-500 minlik maşınları hansı pulla alırlar? Bəlkə sehirbazdılar, bizim xəbərimiz yoxdur.